Əhaliyə xəbərdarlıq edilib yeni dələduzluq üsulları ilə bağlı. Xüsusi rabitə və informasiya təhlükəsi dövlət xidmətinin kompüter insidentlərinə qarşı mübarizə mərkəzi qeyd edib ki, fırıldaqçılar kart istifadəçilərinin pul vəsaitlərini yeni sxem əsasında ələ keçirməyə çalışırlar. Son vaxtlar dələduzlar yeni üsullarla SMS məlumatlandırma və sosial şəbəkələr üzərindən vətəndaşları aldadırlar. Deməli, kart istifadəçilərinə iş yeri ilə təmin edilmə və ya virtual satışdan əlavə gəlir mənbəyinin olacağını vəd edərək pullarını mənimsəməyə çalışırlar. Bir sayt yaranıbdır və təklif olunur ki, girib o saytdan qeydiyyatdan keçərək sizin üçün əlavə işlə təmin və e-commerce üzərində, yəni elektron satış üzərindən faiz qazanma, əlavə gəlir əldə etmə deyə bir metod hal-hazırda yaradılıbdır ki, bir dələduzlar tərəfindən və onlar sizə təşrif edirlər ki, 10 manatdan 10 min manata qədər balansınızı artıraraq əlavə gəlirlər əldə edə bilərsiniz. Daha da inandırıcı göstərmək üçün əlavə beynəlxalq saytlar da istinad olunur orada. Telegram və WhatsApp üzərindən mesajlarla sizə əlavə iş təklifləri göndəriləcəklər. Bu yolla sizin bank kartınızdan həm vəsaitlər çəkilir, həm də həmən bank kartınızı başqa məqsədlərlə, yəni transit pul köçürmələrdə istifadə olunur. Mütəxəssislər deyirlər ki, əslində belə dələduzluq hallarına tez-tez rast gəlinir. Dəyişən sadəcə metod və saytların adları olur. Elə SMS-lərə ya mesajlara fikir verməsinlər. Elektron texnologiyalar da inkişaf eləyir və dələduzluğun formalar da dəyişir. Reklam formasında insanları vəd edirlər ki, hətta deyərdim ki, psixoloji formada məcbur edirlər ki, onlar o saytlara daxil olsunlar və məlumatlarını orada yazsınlar. Buna deyirlər sosial mühəndislik. Əfsuslar olsun ki, bu çox yayılıbdır. Vətəndaşların diqqət edilməsi gərəkən ən əsas fundamental məsələ odur ki, öz fərdi məlumatlarını, şifrələrini, bankın arxa üzündə olan o köçürmədə istifadə olunan məlumatları heç bir halda ikinci bir tərəflə paylaşılmamalıdır, bölüşülməməlidirlər. Kartın bitmə tarixi və CVC kodu əsas əhəmiyyət kəsb edir. Məqsəd sizdə qalmalıdır və bölüşməməlisiniz. Xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidməti də əhalini fırıldaqçılara inanmamağa və onları öz fərdi məlumatlarını qorumağa çağırır. Bildirilir ki, fərdi məlumatlarınız hər hansı cinayətləri sizin adınızdan həyata keçirmək üçün imkan yarada bilər. Hətta balansınızda pul olmayan kartlardan da fırıldaqçılar tədqiqat zamanı öz izini gizlətmək, araşdırmaların hədəfi kimi sizi göstərmək məqsədi ilə istifadə edə bilər. Səbinə Qurban, Emil Rzayev, ARB Xəbər.